Paytaxtda plan qurub, Şəmkirdə cinayət törətdilər. Ancaq dəstəni ifşa etmək o qədər də uzun çəkmədi. Şəmkir polisi işsizlərlə quldurluq edən şəxsləri müəyyən edərək zərərsizləşdirib. Nəticədə Bakıda və rayonlarda silsilə uğurluqların üstü açılıb. 3 nəfər maskalı şəxs noyabrın 19-u gecə saatlarında Şəmkir rayonunun Bayramlı kəndində Mikayıl Həsənova məxsus fermada quldurluq törədib. Fermanın gözətçisi Məhəmməd Kazımova soyuq silahla hədə qorxu gəlinərək yardımcı tikilidə bir müddət gizlədilib. Əlbəyəxə olduq da, tutaşdıq. Birini vurdum, ikinci bilmirəm, nə ilə vurdusa mənə yıxdılar. Yıxandan sonra mənə 3 nəfər çilədi, yaxşı döydülər. Döyəndən sonra apardılar, olacağa qoydular məni. Ondan sonra başladılar, maşın gəldi, işlərini gördülər. Şəmkir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilib ki, quldurluq eləyən şəxslər dəfələrlə məhkumluq həyatı yaşayan Gəncə şəhər sakinləri Rəşad Vəliyev, Roman Maskalyov və Bakı şəhər sakini Alek Sinsindir. Onlar quldurluq yolu ilə əldə elədikləri malqaranı elə hadisə yerindəcə tanışları Tovuz rayon sakini Feyruz İbrahimova 2000 manata satıblar. Sonuncu isə həmin heyvanları həm yerlisi Elmədin Zeynalovun maşını ilə yaşadıkları rayona aparıb. Orada Ayaz Cəfərov və qeyrilərinin köməyi ilə satmaq istəyiblər. Araşdırmalarla həmin şəxslərin bundan əvvəl də digər rayonlarda analoji cinayətlər törətdiyi və Feyruz İbrahimov vasitəsi ilə satdıqları müəyyən edilib. Daşkəsən rayonu Xaçbulaq kəndi ərazisindən 60-1, 80-1 olmaqla xırda boynuzlu heyvanları, Tovuz rayonunda 2-1 iri boynuzlu heyvanı gizli oğurlayıb talayaraq Feyruz İbrahimova satmışlar. Həmsinin qrupun üzvü Rəşad Vəliyev Tovuz rayonunda bir mənzildən qanunsuz daxil olaraq qızıl zinət əşyalarını gizli talayıb oğurlamışlar. Artıq quldurluq yolu ilə əldə edilən iri buynuzlu heyvanlar tapılaraq sahibinə qaytarılıb. Saxlanılan şəxslər əməllərini səmimi etiraf ediblər. Onlar bir neçə ildir bu minvalla xeyli sayda malqaranı uğurladıqlarını deyiblər. 3 nəfər şəxs Roman, mən, Alek, Bakı şəhərində razılaşdıq. Mən təşkil edəm, dedim, yəni Şəmkirdə belə bir yer var, yəni əvvəllər işləmişəm orada. Yəni biləm orada heyvan olduğunu. Bakı şəhərində silahlandı, yəni bıçaq götürdü üçümüzdə, gəldi bura Şəmkirə. Oradan getdi fermaya, əvvəl qabaqdan Alikdən mən getdim, Roman qaldı arxada. Alik orada keçdi maskanın başına, mən keçdim qapının qabağına. Oradan qarolçu çıxanda Alikdən mən kişini tutduq. Rəşad da öz tanışı var, Feyruz. Zəng vurdu ona, o da gəldi, malları yüklədik. Daha doğrusu onlar yüklədi, mən kişinin yanında dayanmışdım. Yüklədilər, pulu aldıq, onlar çıxdı getdi, biz də çıxdıq getdik. Dedi, gəl, heyvan oğrayacam, verəcəm, sənə satacam. Gün orta zəng vurmuşdur, bir də gecə zəng vurdu ki, mən fermadayım. Getdim fermadan heyvanı götürdük, gətirdim 8 başıyla pul verdim, 3000-ə razılaşdıq, pul verdim. Araşdırmalar Roman Maskalyovun Bakı şəhərinin müxtəlif rayonlarında avtomobillərdən də uğurluq elədiyini üzə çıxarıb. Nərmanov rayonunda, Nəsimin, yəni Binəqədi, yəni müxtəlif bir rayonlarda oğurluq eləyirdim. Sveçə ilə maşın şüşəsini sındırırdım, sumka aparırdım. Yəni əlimə nə keçirdi, qızıl, nə bilin, pul, nə keçirdi, onu aparırdım, oğurluq aparırdım. Bütün faktlarla bağlı araşdırma aparılır. Dəstənin digər üzvlərinin tapılaraq istintaqa cəlb edilməsi istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir.